Ömrümüz yalanla həqiqət arasında keçir. Ya da yalan və həqiqət ömrümüzün içindən qatar kimi keçib gedir uzaqlara. Cavid, götür də bu zibili. Yalan nə qədər şirin olsa da, axırda zəhərə dönür. Bir yalan başqa yalan gətirir. O yalan da başqasını. Bir də baxırsan ki, yalanlar quyruqları bir-birinə dolaşmış ilanlar kimi boğazını dolayıb. Heç cür aça bilmirsən. Bilirdin, her şey böyle kurtaracak. Ha? Boş boş danışma. Kes sesimi! Vur da. Böyle terasırsan öyle çık. Nece sayılır? Narahat olma, hele vurmadım ki olsun. Sen oradan çıktın. Tesadüfen keçirdim, seni gördüm. İstedim signal verim. Sonra gördüm ki arkanca kimse gelir. Öyle ben de düştüm sizin dalınıza. Bak böyle. Çok zor. Değmez. Kimdi bu? Nasıl problem var? Uzun söhbet. Eldar, istersen kalsın ben. Yok, niye? Kalsın ben de. Nasıl problem var? Boş ve iş açılar. Ne anlatılma işte. Yaxşı, bunun neyine indi? Koy kalsın orada. Ayalı gözü gel. İnce nasıl etti? Birden çok sağ ol. Sen de sağ ol. Bazen bir de görersen ki, düşmənivin elini sıxmısan, düşmənivi dost bilmesen. Çünkü yalan həqiqət qiyafəsinə bürünüb, sen onu tanımırsan. Gün gelir, həqiqət bildiğin bir şeyin yalan olduğunu eşitirsən. Hemen an elə bilirsən ki, yer kaçır ayağının altından. Kız, sen burada ne inirsen? Dersi hazırlaşmadan. Sen nenem, ey ilahe. Hazırlamış anamsın. Ana. Acan. Hiç ne? Ne oldu be sana? Bir tüher görünürsün. Yox, yaxşıyam, birazdan kursa gedəcəm. Ah, oh, axşam-axşam nə kurs? Olur da, ana, olur. Hərdən kursun vaxtını dəyişirlər. Ah, oh, buna nə olur? Bəzən elə yalanlar danışırıq ki, həqiqət olması üçün hər şey qurban verməyə hazırıq. Cəmi bir yalan. Cəmi bir yalan hər şey yoluna qoymağa bəs eləyir. Elə dağıtmağa da. Thank you.
Hele ne kadar yalanlar var ki, hakikat adıyla aramızda bizimle yaşıyor. Nazirin, vacib işim var idi. Onsuz da sənin üçün hər şey vacibdir, məndən başqa. Nazirin, qalsın sabah ətraflı danışaraq, yaxşı? Adam yerinə qoymursan sən məni. Əvvəldən deyərdin mənə, ümid verməzdin. Amma sən bunu da bacarmadın. Alo, Nazirin. Salam qaynana. Aleksan. Ata olacağım. Niye sevin beni ki? Tebrikler. Tebrikler başa düştüm. Ne olacaksan yani. Sevinmesen ne olacaksan diye yani. Niye sevinmirəm? Sevinirəm. Allah bəxtini versin. Sağ ol. Verer inşallah. Verer. Bıraktın verer. Ben bilirim sen bana yukarıdan aşağı bakırsan. Nazile hala. Adam yerini saymışsın. Onu da biliyorum. Ama deyirler gün gelir. Dövran döner. Benim de günüm gelir. Vaktim gelir. Necəsən? Yaxşı canım, sən? Belə də. Nə olub ki? Rauf, mən yaxşı deyiləm mən. Ay qız, adamın ürəyini üzmə, deyirəm, nə olub? Görüşə bilərik səndən. Rauf, mən elə bir şey eşitmişəm ki, Rauf... Mən kiməsə danışmalıyam. Danışmasam ürəyim partlayacaq. Yaxşı deyiləm mən. İlahə, bir dənə özvə gəl. Narahat olma. Görüşək. Təbii ki, görüşək. Yaxşı. Mən yarım saada həmişəki kafədə olacam. Nə olar, Raf, gecikmə, doğrudan bilsəm. Yaxşı. Necəm o be, ağlayırsan axı. Ya uşağa görə ağlayıram. Nə olub uşaq? Heç nə, neçə uşağımız yox idi, öldü belə. Sevincimdən ağlayıram mən. Onu düz deyirsən. Allah bilən məsləhət. Deməli, belə məsləhət bilibmiş. Düzdür. Sən əmrənə söz deməyə bu, sən ananı hiç sevmir ha. Elə bir keçin nəvəsi olmayacaq, nən olmayacaq.
yaxşı, mənim pulum olsun. Mən pullanım. Həm onlara göstərəcəm. Kişiyəm, yəni mən. Qürurum var. Əsəbləşmə. Rahatam. Çan? Yaxşı olar. Zümrüt. Otur. Bir de senden ele bir söz eşitsem. Ömrümün ahırına kadar sen dindirmene. Eşitin ne dedim? Bağışla Rüstem. Ben bile bile demedim. Bile bile demedim. Bile bile demedin ama içinde o sözü saklam sen eşitlerdi. Yox, əlbəttə ki, yox. Sən Eldara həmişə əsil ata olmuşsan. Düzdür, çox vaxt mən Eldarla mübahisə edirəm. O mənim dediklərimin əksinə gedir. Onun bu dik başlığı mənim çox xoşuma gəlir. Çünki əgər insan öz həqiqətinin ardınca gedirsə, onu yarımçıq qoymursa, onun həyatda yarımçıq olmayacaq. Mən onunla fəxr edirəm. O mənim oğlumdur, başa düşürsən yoxsa yox. Bilirəm, vallahi istəm, bilirəm. Sən biraz sakit ol kız. Rüstəm, mən təsəvvür edirsiniz. Çağırdım ki, görüşə ayrılırıqsa normal danışıb ayrılaq. Görüşə gəlmədi, məni saymadı bu adam. Kızım, sən biraz sakit ol. Zümrüt xala, axı mənim nə günahım var? Düzgünlükdən başqa mən nə edəmişəm bu münasibətdə? Vallahi, heç bilmirəm nə deyim. 2 il nişanlı olduq, gəlib mənlə normal sağolaşıb ayrılmır bu adam. Yəni, bu qədər sən məni saymırsan. Kızım, sen biraz sakitler. Ben senden razıyam. Belki öyle bunu yoluna koymak oldu bir dəfə. Zümrüt xanım, neyi yoluna koyacağım? Gecdi. Hayatımıza girip her şeyi alt üst elədi. O kıza uydu Eldar. Bunun başka adı yoktu ki. Allah merdum azara lənət eləsin. Gör, mən nə yerə gəlib çıxdım ki, intihar elədim özümə. Mənim qürurum var, mən bir insanam. Olmaz axı belə. Qürur. Sen bir de intihar eləmə. Bir dəfəliyə ayrıl. Səndən başqa bir söz gözləmirəm ki, onsuz da. Əvvəldən sən bizim ayrılmamızı istəyirsən də elə. İntihar söhbətinin yalan olduğunu da bilirik. Bu qədər cəmaatı alada bilərdin sən. Sən nə danışırsan? Bildiyimi danışıram, Nəzrin. Bir şey olmamış, gəlib bura dava salma bəsdir. Ha, mən başa düşdüm. Yəni ki, sizin heç birinizin həyatında mənə yer yoxdur. O Həlimə o qədər önəmli bir insandır ki, sizin üçün. Həyatınızdan çıxıram, tam rahat yaşaya bilərsiniz. Nəzrin! Kızım, Nəzrin, dayan bir. Dayan. Qoy geçsin də. Sən neynədin İlahə? Dəli olmuşsan. Biri buna başa salmalıydı yoxsa yox. Bir şey olmamış tolana-tolana gəlir ki, barışdırın bizi. O istəyir ki, hər şey yaxşı olsun. Özü üçün istəyir. Eldar üçün yox. Sən də biraz oğlunu fikirləşsən, yaxşı olar. Elə mən neynirəmsə, oğlum üçün fikirləşir beləyirəm də. Başa düşürəm. Amma ana, qoy Eldar özü istədiyi kimi yaşasın da, sən istədiyin kimi yox. Alo, salam Səbinə, necəsən? Mən də yaxşıyam. Ata necə olur? Sən narahat olma, paltarları gətirdin. Mən də darıxmışam. Görüşək, sabah görüşək. Yaxşı. Yaxşı. Yaxşı, sağ ol. Sağ ol, Mərnə. Salam, axşam oxuyur. Bir şey var, onu götürüb gedəcəm. Necəsən, yaxşısa? Mən yaxşıyam, amma sən də mənə görə evindən dərgin oldun. Narahat olma, hər şey yaxşıdır.
bir tane kart seç. Ne? Diğerine bir tane kart seç. Tamam. Pardon bir. Ben kart okumuram. İnsanın gözüne bakanda onun gözünü okuyorum. Benden sana bir tane meslehet. Bu aralar kadınlardan uzak ol. Ziman diyorum. Narahat olma, her şey kaydasında. Ne diyelim? De görüm, Tural meselesi ne oldu? İzledim. Eldar'ı öldürmeyi istiyordu. Eldar'ı? Ha. Niye? Bilirdim. O vakti Ramiz'e 3-4 mat verip danıştırmıştım. Eldar onun arvadıyla bir yerdeydi. Hayat ona. Eldar? Ve silah ne oldu? Bak silah kaldı onda. Götürebilmedim. Hiç ne olmaz. Deyir, silah kadrini bilmeyenin hele özünü ateş açır. Dur git. Çün onun kişi başına. Bir arvada diye çıkabilmedi. Bütün mehle ondan danışır. Kardeş kişi gereği evinde. Öz ailesinin yanında olsun. Başa düşünmüyorum ya. Nazlı da yine anlamışız burada, ha? Ha, kişiler var evinden, işinden didercin düşüp gidip başka ülkede, Karabağ'da zulümle işleyip ailesine 5-10 mat pul gönderir. Ne oturup burada arvat arvat danışıp size, ha? Ya gagaş, git. Özle problemi yaratma. Ha, sen kimsin ki bana problem yaratırsan, ha? Ben her dediğimde olan bölümünü yapıyorum. İndi gör bana işten dönemekine düştü. Eldar'a diyeceksin. Yok Erof. Böyle şeyin nece diyeyim. Yok deli olur. Demeyeceğim. Düzeliyorsan. Hiç kim mi? Biz bu illerde nece saklıyorlar bu sevdiyorlar? Bilmiyorum. Ne kadar fikirleşir anı. Bilmiyorum. Eldar'ın onsa bu tek vaziyeti o değil. Bir taraftan tikinti, bir taraftan da Halime. Halime'ni doğrudan severim. Mem sen sevdiğim kim? İnşallah hamı için her şey yakışı olacak. Mütle. Yakışı olacak her şey. İnşallah. Rauf, geç diye. Gidin mi? Gebir yere kalkak. Yorgun görürsen sen. Ne yorgunum? Ne oldu? Tural gelmişti bugün. Ne danışırsın? Beni öldürmeyi istedi. Silahla gelip üstüme. Gafilden Fuat çıktı. Vurdu başından. Neyse, ben de silahı götürdüm. Çıktım, geldim. Bəs o? Orada kaldı. Ölmedi. Ama... Çıkacak ya bağıma. Çıkacak. Ha, Elmer. Ne?
Yaxşı. Gəlirəm. Yenə nə olub? Uşaqlar da zəng eləyib. Mühəndisin izinə düşüblər. Mən də səninə gəlirəm. Ha, yoldaş kapitan. Ha. Yok yok, narahat olmayın. Biz ne pul barəsində ne ki, kızlar barəsində fikirləşmirik. Esas odur ki, canımız sağdır. Yaxşı. Yaxşı, onda nəsə olsa xəbər eləyərsiniz. Oldu canım kapitan, oldu. Bir, izinə düşürlər oğurlarım. Yaxınlar da bəlkə tutdular. Zümrüt. Zümrüt. Hı? Ne olur? Ne böyle fikir etmişsin? Hiç de. Nəzrini fikirləşirəm. Deyirəm görürsən ne olacak bu işlerin axırı? Ne olacak? Yaşayacak, yaşayacak, sonra da gidecek. Eldar'ı demişsin. Neyi? Nəzrinin fırıldağını. Yox. Sabahınız xeyir. Sabah xeyir. Sabah xeyir. Məncə Eldar da bilməlidir. Nəyi bilməliyəm, nə olub yenəm? Oğrular tutublar. Yox. Bəs nə olub? Nəzrin intihar zad eləməyib. Necəni eləməyib? Eləməyib də, dərman içməyib. Biz orada olanda elə eləyib yalandan. Səni qorxusun, sən qorxasan. Oğlum, Eldar. Bir dəqiqə, bir dəqiqə. Əgər onun tərəfini tutacaqsanız, heç nə demə. Xahiş edirəm. Nəzrin. Nəzrin yaxşı qızdır, bilirəm ana. Yaxşı qızdır. Sözüm yoxdur. Başqa bir şey var? Hər şey o qıza görə oldu. O qıza görə olmadı. Mən neçə dəfə deməliyəm bunu sənə? O qıza görə heç bir şey olmayıb. Yaxşı oğlum, o qıza görə deyil. Sən Nəzrindən o qıza görə ayrılmadın. Bəs mən indi neyim? Sənin üçün başqa qız axtarım? Ana, sən ciddi deyirsən bunu. Səncə, bu evlilik məsələsi bazar kimi bir şeydir, hə? Yəni... Ondan xoşun gəlmədi, başqasını tapın. Hə? Deyirəm də, hər şey o qıza görə oldu. Zümrüt. Eldar ağıllı uşaqdır. Sən onun üstünə çox getmə. Yoxsa onu da itirərsən. Ana, Nəzrinlə evlənməkdənsə, qoy elə subay qalsın. Mən istəyirəm oğlum xoşbəxt olsun da, nə istəyirəm ki? Olacaq da, oğlun xoşbəxt olacaq. Sən sakitləş. Tura? Bəli. Piran qardaşı Tura. Ha, tanışıq. Pira ilə bir sinifdə oxumuşuq. Yanınızda deyiləm. Yox, üzürü sayın. Adım Həmidədir. Bir partada otururduq Pira ilə. Yanınızda deyiləm. Ha, nəsə belə tanış gəlir. Pira necədir? Ailə qurub, uşaqlar böyük olar indi. Yox, ailə qurub, amma övladı yoxdur. İnşallah olar. Həmin oğlanla evləndi. Hansı oğlanı? Məktəbdə Leyli Məcnun indiləri. Adı nə idi oğlanın? Cavad. Yox, Cavid. Onunla evləndi.
Yok. Nömrəsi var, verin özümlə danışım. Yok, yoxdur. Rahat olma. Keçer. Ata. De ki Halime ile danışasın. Niye danışın? Bu nedir? Bayağı geldi. Boşanma kağıdı. Halime boşandı. Oyunla danışmak lazım değil. Ata. Sabina. Niye bacıma yazığın gelmir? Yaxşı. Ben gedim Halime'ye haber edeyim. Alo. Hə, Səbinə. Necəsən, Halimə? Yaxşı, pis deyiləm. Sən necəsən? Ata necədir? Biz də normal. Şükür Allah. Şeyə görə zəng eləmişəm. Məhkəmədən kağız gəlib. Turalla boşandınız. Hər şey bitdi. Boşanma kağızı? Heç nə fikir eləmə. Eşidirsən məni? Hər işdə bir xeyir var. Hə, düz deyirsən. Neyi düşünəcəmi? Əsas odur ki, hər şey bitdi. Tural da sizdən uzaq olacaq. Hə, sən də həyatın yaşa. Gedim mən, sonra danışarıq, yaxşı? Yaxşı, yaxşı. Danışarıq. Salam Nəzir, necəsən? Sən soruşanı yaxşıyam. Nəzirin, evin qarşısındayım. Aşağı düşə bilərsəm, danışaq. Nə deyəcəksən, Eldar? Dünən bilirsən, sən nə qədər gözlədin? Bilirəm, Nəzirin. Dedim axı, dünən başıma iş gəldi. Heç cür gələ bilmirdim. Xahiş edirəm səndən. Düş aşağı, danışaq. Yaxşı. 10 dəqiqəyə düşürəm. Nəzirin, aşağıda gözləyirəm səni. Oldu? Tural, ne oldu məhkəmə? Heç nə, boşandı. Doğrudan? Ha. Şükür Allah, gözün aydın. Hər şey qaldı arxada. Bir ana. Evdədir. Ne oldu? Ana. Bir ayla Cavid məktəb vaxtı sevgili olub. Bir ana. Tufağım bağlıdır. Bir ara gəl! Tural, nə olur? Həlimə düz deyirdi. Sən danışırdın Cavidlə. Başın xarab olub, nə Cavidi? Mənə yalan danışma, Bira! Tural! Sənə kim nə deyib? Məktəb vaxtı Cavidlə sevgi olublar bunlar. Yox, şərh atırlar mənə, olmuyor belə şey. Mənə yalan danışma, sən eləmsən hər şeyi.
Başın xarab olub, Tural, burax qolumu. Hamiləyəm mən. Ailəmi dağıtmaq istəyirsən. Nə düşmüşsən üstümə? Çıx, çıx həyətə. Düz deyir, o hamilədir. Hə. Fira. Fira, əgər bu işin altından nəsə varsa. Yoxdur. Onun bunun sözünə də haqq fikir verirsən. Gəl həyətə. Oğlum, nə yerdən üstə çıxmır. Keç həyətə deyirəm. Dünən gələ bilmədim, üzr istəyirəm. Ana görə gəlməsən, üzr istəməyə. Nəzərin, biz uşaq deyil. Eldar, bilirəm nə deyəcəksən. Nəzərin, sən yaxşı qızsan. Xoşbəxt olmanı istəyirəm. Gəl ayrıla. Hər öz yoluna getsin. Bilirəm de, Eldar, bilirəm. Bilirəm, indi yəsəbisəm. Bəlkə də mənə nifrət edirsən. Əslində, haqlısan. Belə baxanda mən səni yarı yolda qoydum. Gərək əvvəlcədən götür qoyulub qərar verəldim. Bilsən, nəzər, mən bunu indi eləməzsəm, sonra daha pis olacaq. İldar. Mənə yaşamaq bu qədər dəhşətlidir. Sən 2 il ərzində mənə heç istəyə bilmədin. Amma sən rahat ol. Deməli, mənim bəxtim belə imiş. Heç də işitmək istəmirəm. Heç bilmirəm nə deyim. Heç nə demə. Sus. Yaxşı, əgər istəyirsən, susun. Mən gedim, Nəzim. Mən gedim. Hərar. Hə, yaxşı gəlirəm. Hə. Həlim evdədir. Gözlə bir dəqiq, mən indi gəlirəm səni dağılacaq. Salam, salam. Telefona dedin, təcildir. Nəsi olur? Otur, danışarıq dedim. Sözüm var. Məni evləndirmək istəyirlər. Lap yaxşı. Təbrik edirəm. Mən də dedim, səninlə evlənmək istəyirəm. Atanla danış. Bizimkilər etiyən bizdir. Zarafat edirsən? Yox. Atanla danış. Elçir gəlsinlər. Evlənək. Hələ universiteti bitirməmsin, axı. Necə olacaq biz? Nişanlanarıq. Bitirəndə də toyumuz olar, hamı kimi. Bilmirəm. Fikirləşirəm. Mən getməliyəm. Gecdir. Atam narahat olar. Gedək. Hələ, gedək. Danışmışam, sana düşdü gəlirlər. Layihənin eskizləri səndədir. Hamısı hazırda ofisdəyim. Lap, yaxşı. Düş, indi gəlirəm. Yaxşı, gözləyirəm aşağıda. Çox sağ ol. Gəlsin, getmə, hazırlaşırsınız. Hə, getməliyik. Nəsə lazımdır? Yox, heç bir şey lazım deyil.
Rauf her şeyi alıp? He, her şeyi alıp. Yeniden yerinesi lazım olsa zengin. Bir kardeşim de var. Çalış evden çıkma. Onsuz da işin olmayacak da. Her şey bitti. Boşanma kağıdı geldi. Boşandık artık. En azından şimdi senden el çekerim. Dilerim senden uzak olalım. Ben de elimi deviriyorum. İnşallah. Yakışım ben gitmeliyim. Akşam görüşürüz. Görün Rehan Hanım mı? Götürmür. Yakin işi var. Sonra ben geliyorum. Ne sen oldu bu arkadaş? Açılacak bir gün. Bəsdir də. Bezdirmisiniz məni hamınız. Başım ağrıyır. Cəhənnəmə başını ağrıyır. Hələ sevin ki başın üstündədir. Utanma. Hələ onun dilinə bax. Heç vaxt mənim fikirləşməm səni. Mən niyə kimsə fikirləşməliyəm? Fikirləşmə. Tural bugün öyrəndi ki məktəbdə sevgili olmuşsunuz. Sabah da öyrənəcək ki Həlməyə şər atmışsan. Ah yerdə qalmır bala. Bunu bil. Nəzrin, sən burada neynirsən? Deməli, səni dostunun evinə gətirib, hə? Ondan sonra rahat ev tutub bir yerdə yaşayın da. Xahiş edirəm, bilmədiyin şeylər danışma. Nəyi bilmirəm? Sevgili olduğunuzu? Biz ellərlə sevgili deyilik. Bəs nədir sizin münasibətinizin adı? O sadəcə mənə kömək eləyib. Öz evinə gətirir, sonra dostunun da evinə gətirir. Bu necə köməkdir? Belə kömək olar? Biz sənə görə ayrıldıq, bilirsən də? Sənə görə ayrıldıq. Sən olmasaydın, biz artıq toy eləyirdik. Yəni, sən gəldin, hər şeyi alt-üst elədin. Özün bilirsən hər şeyi. Mənim günahım yoxdur. Bəs kimin günahı var? Hər şey sənin günahındır da. Biz evlənmək istəyirdik, öz həyatını dağılıb deyə bizim də həyatımızı dağıtdın. Bu düzgündür. Niyə cavab vermirsən? Bilirsən axı səhvsən. Hər şeydə günahkar sənsən. Mənim heç bir günahım yoxdur, Nəzrin. Sən səhv danışırsan. Hər şey səhv başa düşmüsən. Yadında saxla. Heç vaxt qoymaram ki, siz xoşbəxt olasınız. Bu mümkün deyil. Yaxşı? Heç vaxt. Başqasının bədbəxtliyi üstündə xoşbəxtlik olmur. Özünə biraz hörmətin, qürurun varsa ortadan çıx get. Düşmənim, siz kimsiniz? Nə lazımdır sizə? Şeyx səninə görüşmək istəyir. Özün gedirsən, ya biz aparaq.
İnsan kimsəsiz qalanda həmişə çıxıb getmək istəyir. Deyirlər, nə qədər uzağa getsən də özündən qaça bilmərsən. Amma bəzən belə olmur. Gedişin başqalarına rahatlıq gətirir. Eldar, hər şey üçün çox sağ ol. Çox istərdim, xoşbəxt olasın. Sən buna layiqsən. Sən bu məktubu oxuyanda qatar məni uzaqlara aparacaq. Mənə narahat olma. Özünə yaxşı bax. Həlimə. Cavid, eşidirsən məni. Tural bizdən şübhələnib. Yolda sinif yoldaşımı görüb Həmidəni o deyib başı batsın. Düşüb üstümə, mən dedim ki, elə şey yoxdur. Amma mən qorxuram, Cavid. Gəl, çıxaq, gedək buradan. Eşidirsən məni. Cavab verdi. Cavid, heç nə bilmirəm. Mən sənə xəbər gözləyirəm. Mənə xəbər ver. Danışa bilmirəm. Nə olub, yenə nəyə çağırmısan məni? Nədir, Ramizin borcu var? Ramizin borcu olsaydı, Ramizi sağırarım da. Nə edirəm səni? Darıxmışam sənə üçün. Nə özü bir şey deyə vurmuşam da, göy bilmirsən, niyə çağırmışam səni? Bilmirəm. Ha, bu Çopolun Yaponları var. Çopolun Yaponları. Bir dənə kamera icad ediblər, ay turar. Gələni də çəkir, gedəni də çəkir. Gələni də çəkir, gedəni də çəkir. Keç, keç otur. Keç, keç, keç. Ay turar. Mən səninlə nə edeyim, qardaş? Əsərdə fikirləşirəməyim. Bir tərəfdən gətirsən, borcları verirsən. Bir tərəfdən digərsən, oğruq edirsən. Silahı oğurluyursan. Hə? Hə, oğru zatsan sən. Hə? Niyə saç tutdurdun? İtirmişəm silahı. Aha. Silahı itirmişsən. Yaxşı, yaxşı. Oldu, oldu, oldu.
Alo Eldar. Həlimə evdən gedib. Məktub yazıb qoyub. Pulun nə qədər eləyir, gətirib elərəm. Sən məndən borc almışsan, gətirib mənə pul qaytarsan. Hə? Silah uğramsan, silah. Lazım idi silah. Qısas almağa. Sən oradan bilirsin. Qos fındıq qırmaq üçün silah uğramırlar ki, ay Tural. Qısas almaq üçün lazımdır da silah. Yaxşı. Bu silah məsələsi başqa bir dənə məsələ. Bu söyünə mənim aramda. De görüm, neyinirsən silah? Neyinirdin? Nə dərdin var? Bilib kömək eləyəcəksən? Niyə eləmirəm ki? Yaxşı olanlara zəng vurma. De görüm, dərdi. Bir nəfər tapmaq lazımdır. Kömək elə tapmamalı.